Əziz izləyicilər, Mətbəx Resepləri kanalımıza xoş gəldiniz. Mən bugün sizlər üçün balqabaqdan bir dənə yemək hazırlayacağım. Buna balvada deyirlər. Nə bilim, kim necə istəyir deyə bilər. Mən bunu hazırlayacağım. Gördüyünüz kimi balqabağı mən qabığını soyub bu formada, kubik formasında doğruyuram. Bunun yəni içərisinə gedən ərzaqlarımızı mən sizə göstərim. Mən maş lobyanı bişirmişəm, gördüyünüz kimi. Bunu düyüdən də əvəz etmək olar. Yəni düyünü amma pişirmişsən. Balqabağı düzdükcə arasına bir stəkan düyü də tökmək olar. Amma mən bunu maşla xoşlayıram. Sonra bunun içərisinə gedən soğan, gördüyünüz kimi nəhrə yağımız, bir stəkan su, duz və azca şəkər əlavə edəcəm. Çünki indiki balqabaqlar o qədər də çox şirin deyil. Balqabağın tumunu görürsünüz, mən təmizləmişəm, yumuşam. Yəni bunu mən uşaqlara verirəm. Çox xeyirlidir, qurd əleyhinədir. Yəni balqabağın qabığını da mən pişirib toyuqlarıma atıram, yeminə qatıram. Yəni balqabaq çox xeyirli bir bitkidir. Bundan istifadə etmək lazımdır qış aylarında. Mədiyə, ciyara, hər bir şeyə çox xeyir var. Allah hamının ölənlə rəhmət etsin. Mənim anam 60-cı, 70-ci illərdə bu vaxtı biz çoxlu balqabaq əkərdi. Bir il ərzində heç olmasa bu vaxtı biz əkdiyimiz balqabaqlar yumru, ağ, elə bil qarpıza oxşayırdı. Onu anam o tayasının arasında qışda saxlayırdı. Bir qış ərzində biz 50-60 balqabağı bişirib yeyirdik. Bunu bu formada dilim edirdik. Peçin üzərində kartof kimi pişirib dilim kimi yeyirdik. Belə yeməklə aşını dəmləyirdik. Yəni bir qış ərzində biz o balqabaqların hamısını yeyirdik. Valla ona görə də o vaxt xəstəliklər çox az idi. Çünki biz təbii belə şeylərdən istifadə edirdik. Əzizləyicilərim, gördüyünüz kimi mən balqabağı kubik formasında bu formada doğrayıram. Qazana tökürəm. Qazana tökəndən sonra bunun içərisinə iki, yəni burada biraz balaca qaşıq götürmüşəm. İki xörək qaşığı şəkər tozu, bir qaşıq belə, yəni duz əlavə edirəm. Lobyamızı az pişib bu formada üzərindən əlavə edirəm və bir stəkan su əlavə edib də ağzını örtüb vamxodda pişirirəm. Sonra pişəndən sonra yağ, soğan əlavə edib içərisinə qatıram. Məni izləyin axıra qədər. Pişənə qədər indi biz onun tatlıqqasını, yəni pomidor yağını hazırlayırıq. Ona görə tabiyə nəhrə yağı atmışam mən. Nəhrə yağımız dağılsın. Çəkdiyimiz bu pomidorlardan soyub bankaya bağladığımız pomidorlardan ona mən tökəcəm. Zövqə görədir. Kim istəsə yağ tökə bilər elə belə, kim istəsə belə pomidorla yağ edər. Yəni soğan vurmaq da bunu, soğan içərisində vurmuş o deyil. Təkcə yağın içərisində pomidor qızardır, tökülür. Yağımız dar olsun. Artıq gördüyünüz kimi balqabağımızın suyu tamam çəkilib, qəşək hər pişib. Burada da yağ soğanımızı elə qızardıram. Yağ soğanımız dağ olandan sonra onun içərisinə qarışdıracağım. O da çox gözəl yeməkdir. Bacarsanız siz də bundan istifadə edin. Balqabağın sezonudur. Yəni sezon, hər şeyi sezonunda yemək daha yaxşıdır. Soğanımız dağ olub, artıq qazana əlavə edirəm bunu. Nəhrə yağından gözəl yağ soğan etdim.
Gördüyünüz kimi qabağımız gözəl pişmişdir. Azca qaynasın. İndi hazırdır demək olar ki. Gördüyünüz kimi yeməyimiz hazırdır. Gözəl pişib, nəhrə yağından yağ soğan etmişəm. Bunu düyünlə də etmək olar. Yəni, mən lobyanı pişirib, tökmüşəm içərisinə. Azca, yəni pörtlətmişəm. Amma düyünü arasına səpib, çiğ pişirmək olur. Düyün arasına töküb su tökürük. O, vankurda özü dəmlənir, pişir. Bu, çox gözəl yeməkdir. Mən bunu xoşlayıram. Bugün ailəm üçün pişirdim. Sizinlə bölüşdüm. Əgər məni axıra qədər izlədinizsə, sizə çox təşəkkür edirəm. Minnətdarlığımı bildirirəm. Məni izlədiyinizə görə çox sağ olun. Kanalımıza da abunə olmağı unutmayın.